Kimən elə bax? Yo, yo. Onda çəkilişə başlayaq. Nə? Hər kəs salamlayır. Atlas tədbirimizə xoş gəlmisiniz. Mən Günay Gündelova, Əli Şeymov adına Qaravoyəkən Tam Orta Məktəbinin e, kimya, bioloji və sistem müəllimi. Azərbaycan Respublikasının Əlim və Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı qran müsahibəsində Balakənlini mühəndislər layihəsi ilə qalib olmuşam. Layihəmizdə e, bugünkü tədbirimizdə bizim e, qonaqlar iştirak edir. E, həmin qonaqlara da deməli e, bu layihə haqqında qısaca məlumat vermək istəyirəm. Demə layihəmiz e, bu layihənin keçirilməti Ucluqat kənd məktəblərində ə bacarıqların, şagird bacarıqlarına üzə çıxartmaqdır. Uçqar kənddə olan İctetar Qarağəvəli və ki orta məktəblərinin, o cümlədən İctetar kənd tam orta məktəbinin Gürcü bölməsi şagirdlərində STEAM təfəkkürünü formalaşdırmaq, STEAM tədris metodlarının yanaşmasını tətbiq etmək əsas layihə məqsədidir. Layihə işçi heyəti Deməli, layihə koordinatoru Şəhla Əskərova, təlimçi kimi Üzvüvar Qurbanova ə, və layihə eksperti isə Leyla Mansurovadır. Ə, mən sözü layihənin koordinatoru Şəhla Əskərovaya verirəm. Salam, axşamınız xeyir. Mən Palakan rayonunun Nəsim adına 2 saylı tam orta məktəbin fizikanalıyəm. Bu layihədə hər kəsə uğurlar arzu edirəm. Çox sağ olun, sağ olun ömür. Sözü layihəmizin eksperti olan Leyla Məmmədəyə verirəm. Salam, hər birinizə Balakəndiy mühəndislər layihəsində xoş gəldik. Hər birinizə inşallah bu layihədən çox şey öyrənməyi arzu edirəm və Deməyəyirəm ki, bu layihə çərçivəsində ə, istədiyimizə nail olarıq. Həmçinin guna müəllimədə öz istəyinə nail, nail olar və həmin kəndlərdə sistem təfəkkürünü tam şəkildə yarada bilərik və ə, bu layihə ərzində hər birinizə uğurlar arzuluyuram. Mən Poşbinə kənd 2 saylı ümumi orta məktəbin bioloji müəlliməsi olaraq fəaliyyət göstərirəm. Çox sağ olun Leyla müəmmə. Layihəmiz haqqında geniş məlumatı təlimçimiz Nigar Qurbanova verəcəkdir. Salam, axşamınız xeyir. Hər birinizi salamlayıram. Mən layihədə təlimçi olaraq iştirak edirəm. STEM və bioloji müəllim olaraq fəaliyyət göstərirəm. İndi isə ekran paylaşımı eləyib istəyirəm ki, qısaca olaraq layihə haqqında məlumat verim. Paylaşım görsənənə zəhmət olmasa <laughs> görünür. Hə, görürsən isə, yaxşı. Deməli, hə, layihə haqqında qısaca Günay Məmmədədi, Təhsil İnkişaf və İnnovasiya Nazirliyinin 6-cı qrant müsabiqəsinin qalibidir. Balkanlı mühəndislər layihəsi. Ə, bu nəyi əhatə elir? Bu haqqda qısaca deyim. Ə, layihədə Uğurlar kətn məktəblərində sistem dərslərinin tədrisi nəzərdə tutulmuşdur, hansı ki onların bu dərslərə əl çatanlığı demək olar ki, ə, mümkünsüzdür yaxın gələcəkdə. Biz bunlar üçün həmişə şagirdlər üçün bu şəraiti yaratmağı ə, qərar aldıq. Yəni Günay Məmmənin belə bir ideyası var idi. Ə, bu məqsədlə biz həmin məktəblərdə ə, Günay Məmmənin qeyd etdiyi kimi ə, Qurban Nağıyev adına Körtələkən Orta Məktəbində öncə olduq və burada şagitlərdən hardasa 30-40 şagit arasında 10 nəfər şagird seçmək məqsədiylə müsahibə təşkil eldik. Ümumiyyətlə layihədə layihədə şagird seçimlərində hardasa 100 şagird iştirak elədi, yəni müsahibədə. Bizim məqsədimiz hər məktəbdən, yəni 3 məktəb nəzərdə tutmuşuq, hər məktəbdən 10 şagird seçməkdir. Ə birinci iştirak elədiyimiz məktəb, qeyd elədiyim məktəbdir. Orda müsahibə apardıq və o şagird seçimi həyata keçirdik. Digər məktəbimiz Əli Şirinov adına Qarağər kənd tam orta məktəbi idi. Orda da yenə seçimlərdə iştirak etdiq. Şagirdlərə layihə haqqında məlumat verdik, məktəb rəhbərliyi ilə görüşdük. Rəhbərliyə bu haqqda məlumat verdik və təlimlər üçün məktəblərdə şərait yaradılmasını xahiş elədik. Daha sonra Balayev adına İctala Kənd Tamorta məktəbində olduq və burada da yenə eyniylə şagird seçimlərini həyata keçirdik. Eee demək olar layihəmizin komandası tamamlanmışdır. Eee şagidlərimiz də seçilmişdir. 30 şagid layihədə iştirak eləyəcək və həmin şagidlərə biz əslində məktəblərdə məlumat vermişik. Sadəcə tədbirimizin qonaqları üçün bir daha qeyd etmək istəyirəm ki Allah təlimlər, yəni layihənin tərkibi nədən ibarət olacaq? Təlimlərdə fəqət nə nələr, nələr öyrənəcək? STEM nədir? STEM təhsili science, texnologiya, engineering, art və mühəndislik, ə, yəni bu elm sahələrinin deyək bir belə tədrisi nəticəsində ortaya çıxan belə bir ə, ə, təhsil sahəsidir bular hər bir də science elm, texnologiya, texnologiya, injinering, mühəndislik, art, incisənət, massim mühəndislik şagirdlərin həmin qeyd elədiyimiz sahələrə üzrə bacarıqları yəni bu təlimlər nəticəsində formalaşması əsas məqsədimizdir. Yəni şagirdlər dərslərdə müəyyən biliklərə yiyələnmir, lakin onları belə deyək də tətbiq edərkən çətinlik çəkirlər. Həmin orada öyrəndiklərini bu STEM təhsili sayəsində artıq onlar tətbiq edərək ə, müəyyən bacarıqlara yiyələnmiş olurlar. Rəsim gəlir yəqin ki. Rəsim gəlir. Aha. Eee, sonra STEM təhsili nə formalaşdırır şagidlərdə? Bunu qeyd etdim. 4 əsas bacarıqlar əsas 21-ci əsr bacarıqlarıdır. STEM təhsili şagirdlərdə 4 kəp bacarıqlar formalaşdırır. Nədir? Bu qısaca deyək, yaradıcılıq, creativity, əməkdaşlıq bacarıqları, collaboration, critical thinking, tənqidi düşüncə bacarıqları, communication, əlaqə bacarıqları, yəni şagirdlərdə formalaşdırılacaq bacarıqlarda nəzərdə tutulan STEM dəstərləri rayonumuzda 3 məktəbdə artıq tədris olunur bizim məktəbdə Nəsim adla 2 saylı orta məktəbdə olan sistem kabineti haqqında sizə yəni biz sizə bir fikir formalaşdırmaq məqsədilə bu şəkli yerləşdirdim. Şagirdlərin əl işləri və s. belə bir kabinet artıq yaradılmışdır. Orda tədris olunur. Sistem nəyi dərsləri nəyə əhatə edir? Hansı metodologiya əsasında tədris olunur? 4 biz təlimlərdə və də, ümumiyyətlə dərslərdə də əsasən 4 metodologiya üzrə də şagirdlərə bir çox bacarıqlar ə, öyrədirik. Bu, birincisi dron texnologiyası, ikinci ə, metodologiya, elektronika və dövrə dizaynıdır, üçüncü rəqəmsal texnologiya və kodlaşdırma, dördüncü isə 3D dizayn modelləşdirmə bacarıqlarıdır. Ə, dronlar haqqında yəni şagirdlər televizorda və s. digər yerlərdə görüblər. İndi burada onu kodlaşdırıb uçutmağı öyrənəcəklər. Elektrik sahəsi üzrə, elektrik sahə belə dövrə dizayını və sarrayı müxtəlif enerji mənbələrindən elektrik alınması, istifadə olunması kimi bacarıqlar onlarda formalaşdıracaq. Daha sonra Microbit ilə kodlaşdırma həyata keçirəcəklər, robot, Microbit robot car, Arduino ilə onlar kodlaşdırmaya təcrübə keçəcəklər. Sonra isə 3D 3D dizayn bacarıqları, 3D dizayn modelləşdirmə metodologiyası üzrə formalaşdırılması nəzərdə tutulub. Şagitlər Tinkercad proqramında dizayn edib, etiklər dizaynı çapə verəməyi artıq bacaracaqlar. Məsələn, burada indi var ə, video, amma uzun çəkməməsi adına göstərmək istəmirəm. 3D Üç, printerdə çap prosesini burada qeyd eləmişdim sizə göstərmək üçün. Və bu çapdan çıxmış bir modelimizdir. Açılsaq. A, bu da dizayn olunub çapdan çıxmış modelimizdir. Yəni belə bir ə, hər hansı bir dizaynlar edib şagirdlər çap edə bilər. Daha sonra biz bu təlimlərdən ə, belə deyək də şagirdlər şagirdlər seçimi edib, yəni şagirdlər seçib onlarla hər hansı bir müsabiqələrdə iştirak etmələri üçün istilik şərait yaradaq. Baş üstə Texno 1-də iştirak edən bizim məktəbin komandasının şagirdləridir burada gördüyünüz. Daha sonra Safta Stem Azərbaycan festivalında şagirdlərimiz yenə iştirak edib. Biz də istəyirik indi yenidən beynəlxalq səviyyədə təşkil olunacaqsa həmin bu layihədən bəcəkli şagirdlər seçib həmin bu kimi yarışlarda, müsabiqələrdə iştiraklarını təmin edək. Mənim söyləyəcəklərim bu qədər. Günay müəlliməyə sözü verirəm. Çox sağ olun. Mə geniş məlumat verdiniz bizə. E, tədbirimizdə bayaq da qeyd eləmişdim ki, bizdə həmin məktəblərin, yəni biz layihəni keçirəcəyimiz e, kənd məktəblərinin, üçbərdə yerləşən kənd məktəblərinin məktəb rəhbərləri qonaq qismində iştirak eləyir. Mən sözü Qarağəli məktəbinin e, müavinə Mətanət müəlləməyə verirəm. Axşamınız xeyir. Məndə bütün tədvir iştirakçılarını salamlayıram. Bu tədrid tə layihədə iştirak edən hər bir şagirdə fəal olmağa arzulayıram, yəni tövsiyə edirəm çox şey öyrənə bilərlər, 21-ci əsrə lazım olan bacarıqları formalaşdırır. Bu təlimdən yəni, istəyəm fədrisi və hər bir iştirakçıya uğurlar arzulayıram. Şagirdlərə də fəal olmağı arzulayıram. Çox sağ olun. Başqa nə təəthümənmə. Eee, tədvirimizdə İtitala məktəbin də müəlliməsi, yəni Muavini Sevil müəllim iştirak edir. Sevil müəllimə sözü verirəm. Ancaq deyəsən Sevil müəllimə də nəsə problem var. Səsimizi eşidirsə, yəni danışmaq mümkündürsə buyursun, ürək sözlərini desin. Sevil müəllimə də deyəsən internet problemi var bacıları. A bu gün tədbirimizdə sizin başqa qonaqlar da iştirak edir. Mən həmin qonaqlardan layihə, bir neçə layihələri icra edən müəllimlərimiz var. Həmin müəllimlərə istəyirəm sözü verim. Buyurun Samira müəllimə, Səidə müəllimə. Salam axşamınız xeyir. Əncə, Günay müəllimə sizi təbrik eləyirəm və bu gözəl layihəni icra eləməyə doğru arazlayara mənə xoş oldu. Burada dəyəri həmkarlarım Nubar xanımı da görmək. Məncə möhtəşəm komanda ilə başlayıbsınız, işiniz uğurlu olacaq. Təhsilimizə xeyir olsun. Çox ne, sağ olun, səmimiyyətim. Sağ olun, səmənimə. Səidə müəllimə, buyurun. Səidə məlumət deyəsən, nəsa bizi eşitmirəm, bilmirəm. Başqa burda iştirak edən axşamınız xeyir. Axşamınız xeyir deyəsən. Siz eşidirəm məni. E, danışuram, yəqin ki, kamera açılmıb. E, mikrofon açılmıb. E, sizə bol şans, müvəffəqiyyət arzulayıram. Layihən necə nice uğurla başlamısınız, eləcə də yekunlaşdırmasını arzu edirəm sizə. Çox sağ olun, təşəkkür edirəm. Tədbirdə başqa iştirak edən konaqlarımız da var. Ee, söz demək istəyən buyurup deyə bilər. Şagirdlərimiz Şakit. iştirak edir. Şagirdlərimiz buyursun. Mikailov İsmail. İsmail buyur. Ee, salam. Salam. <laughs> ee. Salam ismayil, buyur. Eee, sağ ol, mən də şadam ki, özümü təqdim edirəm. Hansı məktəbin şagirdisən? E, mən Kərtə məktəbinin şagirdiyəm. 6-cı sinifdə oxuyuram. Eee, e, şadam ki, bu layihədə iştirak edirəm. Eee, mən bu layihədə iştirak etməyi istəyirdim. İndi e, mən inandırım ki, bu layihədə çox şeylər öyrənəcəm ee kompüter haqqında, hər şey haqqında çox şey məlumatım olardı. Çox Hı -hı. sağ ol, İsmail. Çox sağ ol. Dünya. Buyur, dünya eşidək səni. Günay müəmmə ee hazır görmüşkən səfərimizə Kərtala məktəbindən e, Zauçu rəhbərlikdən qoşulubdu. İstəsən, hə, yəni Mərhəbə xanımə verək sözü. Hə, buyurun. Sizi görmək çox xoşdur. Buyurun. Siz də salamlayıram. Layihənizin işinə uğurlar arzulayıram. Çox şadam ki, layihənizdə bizim məktəbi də seçmisiniz. Uşaqların ə, həmin sizin seçim günü necə həyecanlandıqlarını gördüm. İnanıram ki, bu layihə uşaqların həyatında bir iz qoyacaq, bir işıq olacaq. Ə, bir daha təşəkkür eləyirəm və uğurlar arzulayım sizə. Çox sağ olun, çox sağ olun. Elbana elbana. Elbana. Məktəb şagirdləri ümumiyyətlə həvəsli idi, yəni bunu gördüyümə çox sevindim mən. Çəkimlər zamanı belə düşünmürdüm Uçqar məktəbi olduğu üçün, amma həqiqətən də hamısı istəyirdi iştirak etsin. Ona görə də yəni sevincliyim ki, Uçqar məktəblərdə həm də bacarıqlı şagirdlər idi hamısı. Hamsının əlavə hansısa bacarıqların məşğuliyyət növü var idi buna görə yəni həqiqətən şad oldum. Binayəməm bizə bir dəqiqə vaxtımız var. Əgər başqa yəni söz deyən demək istəyən nə səs yoxdusa, ikinci dəfə qatılmız problem olacaq. Çünki hava şəraiti təsadüfi belə gətirdi ki, internet problemi oldu. İstəsəz siz bir sözünüzü deyib yekunlaşdıraq. Yəni ikinci bir də qoşulanda yəqin ki, hər kəs üçün problem olacaq. Mən hər kəsə təşəkkür edirəm bizlə bərabər olduqları üçün bu gün. Və mən də inanıram ki, bizim layihəmiz təhsilimiz üçün çox uğurlu olasıdır və şagirdlərimiz də buradan yeni, ə, hər hansısa praktik biliklər, yeni-yeni sistem -yeni, tətbiqinə yanaşmalar öyrənəsidir və inşallah ki, davamlı olacaq. Hər kəsə çox sağ olun. Hər kəs ə, gəldiyi üçün çox sağ olsun. Sağ olun mənim. Çox sağ olun. Həm mən də təşəkkür edirəm hər kəsə qoşulduğu üçün. Uğurlar hər birimizə inşallah yaxşı işlər görərik birlikdə. İnşallah. İnşallah. i̇nşallah. Sağ ol.